Xeyr, xeyr. Jurnalist. Evet. Bəli. Mən jurnalist eylem. biz kollega ola bilmədik. Aparıcı. Ah, hə, yox, mən jurnalist deyiləm, jurnalist mən jurnalistlərə çox bir hörmətim var. Bəli, jurnalistika başqa bir şeydir. Mən aktyor, şovmen. Bəli. Əla. Evet. Jurnalist deyiləm. Və evet. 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 e, işləyirik. Xeyr, hal-hazırda yox. İşləmirsiniz. Xeyr. Yəni, çox yaxşı bir təklif gözləyirsiniz. Bəli, əlbəttə. Yüksək maaşla. Ən azı nə qədər olmalıdır maaş? Min mahfəs eləyir. 7 8 vəsəl. Min mahfəs eləyir. Mən də təqib edirəm ki, bizim velişdəşliyin bu gün oynayılmalı min mahfəsi aparın. Necə təklifdir? Əla təklif. Elə isə nə durmuşuq? Başlayaq. 3-cü raund. 1-ci iştirakçı Xəyalə. Bəli, bəli ilə Xəyalə sınağa hazırdır. Hə, Xəyalə. Az çox məlumatım var. Bəli, bəli. Və eşitimə görə ə, sən eyni zamanda 1000 manatdan savayıb bura gəlmədiyin məqsəd o qorxunu yemək istəyirsən. Bəli, bəli, bəli. Ki. Mən bəli, qorxunun üstünə yemək istəyirəm Aha. və bunu özümdə mərhələmək istəyirəm. Görək. Beləliklə hazırlıqsa başla! Amadım, namadım, Zor. Yokun çok zor. Alışamadım. Alışamadım. Vur, vur. Vur bu akılsız başı duvarlara, taşlara vur. Sevabına. Sonra affet. Gel bas. Ay Baharıdan sağ Dolamadım Kuzu kuş Ve kızı, kızı, geldim Gülüm kapandım Ateşe verdim Yaktın da Ve geldim Yer Beni Önce 2. ikinci iştirakçının adı Aysel Kerimova. Aysel, hoş geldin sen. Necə sən? Mən Kerimova Aysel, 19 yaşım var. Tələbəyəm, Sunqay şəhərindən gəlmişəm, Ekstrimi sevirəm və min manat Aysel bayağıdan e, akvaryuma bakıp dedi ki, ne yakışı bu oyun bana düşmedi, ne yakışı, ben ölmüştüm. Ürün gitmişti. Aysel, ürün gitmek için başka neler lazımdı? Neden korkursan? Başqa hörümçəytdən. Hörümçəy də burada yox. Hörümçəytdən qorxursan. Ordan qorxursan. Niyə qorxursan hörümçəyə? Niyə ürşədəm axı işləməmir? Nə bilməm, ona qəsfofobiyam var. Fobiyam var. Ona görə də belə otur. Hə. Ə <laughs> özünə şeyisən, kəpələr düşmədin hörümçəyi qoruna. Beləliklə e, nə işlə məşğul oldun? Hələbə. Tələbə. Harda oxuyursan? Peşədə. Peşədə. Bəli. Hazır peşədə. 3 nömrəli Suqay şəhəri 3 nömrəli. Nə öyrənirsən? Nə üzrə? Mühasibat. Mühasibat. Yaxşı hesablamısan deyəsən bu gün. Bu gün hesabladığımda 100 min manat çıxmıyor. Artıqdır. Əskik deyil. Əksik ə, artıqdır. Artıq beləksinin tayıdır. E, Beləliklə, e, gə belə eləyək. Bax, Aytoya bax burdadır. Son iştirakçısan. Son raundun. Onların sevgisini qazansan, 3-cü raundun finalçısı sən olacaqsan. Hazırsan? Hazıram. Elə isə başladıq. 3-cü raund. 2-ci iştirakçı Aysel. Eee, nə mənası olacaq? qalının türkə mahnısı. Bizə mahnıdır. Belə zümzümələsən sonra oxumaq imkanı olmayacaq. Dün gecə bir kaç film seyirdim, canım çıxdı ağlamaqdan. Kala kim deyir ki, dəhşət filmlərə bax. Mahnı. Bir də komik növlər də var. Dəhşət filmlərə baxırsan, dəvət çıxdı yoxdur. Baxma. Nə üçün osuna baxırsan? Hazırsan? Hazıram. Amma oxumaq çətin olacaq o baxımdan ki, bilirsən ki, bunlar xoda düşəcək. Müxtəlif maneələr olacaq. Və İki gözəl xanımı dəvət edirik, gəlsinlər bura. Olar səni şəkərləyib, ballayıb, kremləyəcəklər. nalçını möəlləhəşdirəcək. Xəyallərin səsləri gəlsin. OK-ləri görə nə qədərdir? Xəyallar. Gətirən var oğlum. Bravo. İdisə Ayselin səsləri gəlib. Beyler, hayalde 40 ses, aşağıda 23 ses. Bu <laughs> dönemde ki üçüncü finalçı hayal ay, ay. Teşekkürler. Böyle, böyle 3 üç round da bitti. İndi ise final. Finalda... Vay. Finalda... Bu minmanatı manatı... Kim Safaracov. Səsvermənin nəticəsində görə fəyalə finala çıxdı. Seymur Mənzərə fəyalə finalda qarşı-qarşıya. İkinci dəyərli sponsorumuz MediStyle Hospital-a alqışlarla dərin təşəkkürümüzü bildiririk. MediStyle Hospital müasir təcrübəyə cavab verən geniş profilli müalicə diaqnostik müəssisəsi olur. Stasionar və poliklinik şöbələrdən ibarətdir. Siz burada bütün növ müayinələrdən keçə və hər cür ehtiyacı olduğunuz əməliyyatları həyata keçirə bilərsiniz. Hospitalın əsas xüsusiyyətlərindən biri bundan ibarətdir ki, burada çalışan əsas belədiya heyət onu həkimlərimiz ə, Amerikada, dünyada, Avropada və Türkiyədə təhsil alan həkimlərdir. Tam rahatlıq öz həyatınızı onlara etibar edə bilərsiniz. Ünvan Nərman Nərmanov rayonu, Həsən Əliyev küçəsi 116, telefon 979 və 051979 0000. 000. Sağlam qalmaq. Siz isə bu ünvanı yadda saxlayın. <laughs> Bir dəfə də sağ ol. Biz də alğışlarla təşəkkürümüzü bildiririk və oradan olan ən vacib məlumatlardan birini sizə çatdırmaq istəyirəm. İstanbul Universitetinin Tibb Fakültəsinin Uşaq Uroloqu Professor Orhan Zilan Medistal Hospitalda epispadiya, hipospadiya, kriptarxizm, keçələr altını istatma, cinsi inkişaftan qalma, sünnət xətaları kimi uşaqlarda rast gəlinən bütün uroloji problemlərinin müalicəsini həyata keçirir. Ünvan Nəriman Nərimanov, rayonun Həsən Əliyev küçəsi 116. Telefon 979 051 979 0000. -00 -00. Təşəkkürümüzü bildiririk bizim dəyərli sponsorlarımıza və xüsusən də baş sponsorumuz Evrolüksə və davam edək